Türkiye istehsalı olan bayraktarlar dövüş meydanında düşmenin en korkulu kabusuna çevrildi. Türkiye üretimi olan silahlarla 1 milyar dolar değerinde olan Ermeni silahlı texnikası imha edildi. Buradaki düğmeler ve ümumiyyətlə idarə etmə pultu vasitəsilə pilot bayraktarı idarə edir. Bayraktar TB2'ler bu yer kontrol istasyonları içerisinden 24 saat sekme idarə ediliyor. Bu raketin 8 kilogram ağırlığı var ve düştüğü nöqtədə 5 metre kadar her şeyi məhv edə bilər. Azərbaycan həmişə sülh üçün müharibəyə hazır olacaq. Elə Bayraktar'da. Bayraktar. Səma Fatihi bu akşam saat 21'de.